Özümü qətərli, ərəb, afrikalı, əlil, əməkçi, miqrant və cinsi azlıq kimi hiss edirəm. Bunu FIFA prezidenti Gianni Infantino Qətərdə dünya çempionatından əvvəl keçirdiyi mətbuat konfransında bildirib. Mən avropalıyam. Dünyada 3000 il ərzində etdiklərimizə görə növbəti 3000 illər üçün üzr istəməli və əxlaq dərsi verməməliyik. Qətərdəki dünya çempionatını müdafiə etməli deyiləm. Onlar özləri bunu edə bilərlər. Biz özümüzdən soruşmalıyıq. Dünya hara yuvarlanır? Dünyada 1 milyard əlil var, amma niyəsə bu heç kimi narahat etmir. Mən futbolu müdafiə edirəm. Infantino Qətərdə keçiriləcək dünya çempionatına qarşı mediada səslənən iddialara münasibət bildirərkən belə deyib, o Qətərin dünya çempionatına çox yaxşı hazırlaşdığını da xüsusi qeyd edib.